Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Qarı sualdır ki, bir günah insan edəndə o günahından bitmir. Yəni o günahında davamı var. Başqa günahlara keçirsən və bu davam edir. O vaxta qədər ki, insan tövbə edə və ya o günahdan uzaqlaşa. Bu fikir düzdürmü? Yox, əlbəttə düzgün deyil bu cür davam etmək. Yəni sən özün çalışmalısan ki, o günahdan uzaq olasan. Yəni sən hardansa bir, belə deyək, Allah Subhanahu taala tərəfindən müvəffəqiyyət mi gözləyirsən ki, bu günahdan uzaq olasan? Əgər bunu gözləyirsənsə, bəli, bu Allah tərəfindəndir. Sadəcə səndən səy olmalıdır. وَالَّذ۪ينَ جَاهَدُوا ف۪ينَ لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا O kimsələr ki, bizim yolumuzda çalışırlar, onlar, Allah Subhanahu taala onları, Allah Subhanahu taala buyurur ki, biz onları öz yollarımıza hidayət edirik. Və sən çalışmalısan, sən səy göstərməlisən. Yoxsa sən gözləyib otur, günahda davam elə, günahda davam elə. Ələ xüsusda ki, bu mübarək ay sənin üçün fürsətdir. Sənin üçün fürsətdir ki, bu günahlarını tərk edəsən. Siqaret çəkənin siqaretini və yaxud da ki, digər əməllər edən kimsənin əməllərini, kim namazlarına yatıb qalırdı, kim nəfsi ilə mücadilə apara bilmirdi, kim cəmaat namazlarına məscidə gələ bilmirdi, bu ay onun üçün fürsətdir. Allah Subhanahu taala buyurur ki: "Ya eyyuhellezine amenu, kutiba aleykumus siyamu kema kutiba alellezine min qablikum leallekum tettequn." Ey iman gətirənlər, sizdən əvvəlki ümmətlərə oruc fərz edildiyi kimi sizə də fərz edildi ki, nə üçün? Təqvalı olmağınız üçün. Yəni əgər orucu tutsanız, Allahın əmr etdiyi kimi, Allahın razı qaldığı kimi orucu tutsanız, sizə təqva gələcək. Bu, yəni yəqindir. Yəqindir ki, sən təqva sahibi olasın. Və təqva sahibi oldunsa da, artıq günahdan çəkinərsən. Artıq günahı tərk edəsən. Günahdan uzaq durasın. Çünki təqva nədir? Allahın əmirlərini yerinə yetirib qadağanlarından çəkinmək. Allahın əmirlərini yerinə yetirib qadağanlarından çəkinmək. Və bu ay fürsətdir sənin üçün günahlarını tərk edəsən. Amma ki, sən günahda davam elə, günahın üstündə israr elə və denən ki, tövbə nə vaxt gələcək və yaxud da ki, hətta İbn-i Qeym Rahimallah deyir ki, tövbəni gecikdirməyin özünə tövbə vacibdir. Yəni, kim bir kimsə günah eləyər, o günahının tövbəsini gecikdirərsə, sabah eləyərəm, axşam eləyərəm, Ramazanda eləyərəm. Deyir ki, bunun gecikdirməsinin özünə də tövbə lazım. Gecikdirdiyinə görə də tövbə lazım. Çünki sənə vacib olan bir şeyi tərk edirsən. Nədir sənə vacib olan şey? Günah işlədiyin zaman tövbə etmək. Və sən bunu tərk edirsən və sənə vacibdir ki, buna da tövbə edəsən. Ona görə insanın günahı gecikdirmə, yəni tövbəni gecikdirməli deyil. Və yaxud da ki, günahda israr edeyim, nə vaxtsa tövbə eləyənəm, bu cür doğru deyil. Və yaxud da ki, demək ki, başqa günahlarda işləyir, yəni israr edir günahda və nə vaxtsa günahdan uzaqlaşarsan, onda çəkinərəm. Yox, yəni sən səy göstərməlisən. Sən səy göstərməsən, sən belə deyək ki, peyğəmbər deyilsən ki, Allah Subhanahu taala sənin günahlardan qorusun. Aydın da Allah Subhanahu taala rasullarını qoruyurdu şirkdən, bidətlərdən, digər günahlardan. Böyük günahlardan Allah taala qoruyurdu, zinadan qorudu Yusuf əleyhissəlamı. Və həmçinin peyğəmbər sallallahu əleyhi və səlləm, həmçinin digər peyğəmbərləri digər günahlardan qoruyur. Və ona görə özün səy göstərməlisən, özün çalışmalısan və bundan sonra Allah Subhanahu taala inşallah ki səni bu günahı tərk eləməyə müvəffəq edəcək. Və həmçinin Allah Subhanahu taala Quran-ı Kərimdə möminlərin sifətlərini zikr edir. Və Allah Subhanahu taala Əl-i İmran surəsində buyurur ki: "Vasari'u ila maghfiratin min rabbikum və cennetin arduha as-samawati vəl-ardu uiddat lil-muttaqin." Genişliyi yer və səma qədər olan müttəqilər üçün hazırlanmış cənnətə tələsin. Allah Subhanahu taala buyurur. Yəni bu cənnət kimin üçündür? Allah Subhanahu taala zikr edir onların sifətlərini.
bu müstəqilərin, hansı ki onlar üçün bu cənnət hazırlanıb. Allah Subhanahu taala buyurur ki: "Ellezina yunfiquna fis-sarai ve'd-darai ve'l-kazimin el-gayz ve'l-afin ani'n-nas." O kimsələr ki bol vaxtında da, darlıqda da Allah yolunda infaq edərlər. Allah yolunda xərcləyərlər. Kasıblara, fəqirlərə Allah yolunda xərcləyərlər. وَالْكَاظِم۪ينَ الْغَيْضِ Qəzəblərini udarlar. Bir kimsə sənə pislik edir, qəzəbini udursan. وَالْعَافِينَ عَنِ النَّاسِ Və insanları bağışlayarlar. Kimsə sənin haqqına girir, sənə zülm eləyir, sən bağışlayırsan. Və alimlər deyirlər ki, əff etmək, bağışlamaq qəzəbi udurmaqdan da daha əfzəldir, daha üstündür. Çünki ola bilər ki, sən bir kimsə sənə zülm etsin, qəzəbini udasan. Ona qəzəblənməyəsən. Amma ola bilər ki, həmçinin bağışlamayasın. Amma əgər bağışladınsa, deməli həmçinindəki qəzəblənməyəsən. Ona görə bağışlamaq daha əfsəldir. Və Allah Subhanahu taala deyir ki: "Vallahu yuhibbul muhsinin." Allah taala muhsinləri, yaxşı əməl sahiblərini, yaxşı iş görənləri sevir. Və Allah Subhanahu taala bu müttəqilər, hansı ki onlar üçün cənnətlər hazırlanıb, əvvəlki ayənin başında zikr elədi bunu. Onların sifətlərini davam edir yenə. وَالَّذِينَ اِذَا فَعْلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ ذَكَرُوا اللّٰهِ Onlar o kimsələrdir ki, o müddəqilər ki, onlar bir fahişlik etdikləri zaman, bir günah işlədikləri zaman və ya nəfslərinə zülm etdikləri zaman, yəni bir günaha düşdükləri zaman, Allahı xatırlayarlar. Zəkərullah. Allahı xatırlayarlar. Fəstəğfəru lizunubihim. Və günahları üçün Allahdan bağışlanma diləyərlər. Yəni onların günaha düşmələri ilə tövbələri arasında bir an belə yoxdur. Ayədə sözün başında gəldi ki, fəstəğfəru lizunubihim. Bu sözün başında gələn fə hərfi əsli istəğfarudur. İstəğfaru. Nəyə görə fəstəğfaru gəldi? Fə hərfi boşuldu. Bu fə hərfi bir dənə hərf onu bildirir ki, onların günaha düşməsi və Allahı xatırlamaları ilə tövbələri arasında heç an belə olmaz. Yəni günaha düşdülərmi, həmin anda Rəblərini xatırlayıb tövbə edirlər. Və sonda, ayənin sonunda yenə Allah Subhanahu taala bitirmir, onların sifətlərini zikr edir. Müttəqilər onlar üçün cənnətlər hazırlanıb. Genişliyi səma və yerlər boyda olan. وَلَمْ يُسِرُّ عَلَى مَا فَعَلُوا وَهُمْ يَعْلَمُونَ Və onlardır ki, bilə-bilə günahda israr etməzlər. Bilir, bu günahdır, tövbə eləyir. Amma bilə-bilə israr etməzlər. Bilə-bilə israr etməzlər, bilə-bilə günahın üstünə getməz. Ola bilər düşəsən, bir dəfə, iki dəfə, üç dəfə tövbə eləyəsən. Və həmçinin də çalışmalısan ki, israr olmasın. İsrar olmasın. Barakallahu fikum.